Qubanın Alpan kəndində yaşayan Nizami və Şəbnəm Əkbərovların ailəsində üçəm övlad böyüyür. 2018-ci ilin 29 dekabrında dünyaya göz açan körpələrdən biri oğlan, ikisi qızdır. Adları Heydər, Leyla və Arzu olan bu şirin şəkərlər dünyamıza gəlişləri ilə ailələri, qohum-əqrabaları ilə yanaşı el obalarına da sevinç bəxş edib. Quba rayon üzrə hakimiyyətinin başçısı Ziyəddin Əliyev də bu müjdənin sorağı ilə qonaq gəlmişdi Əkbərovlar ailəsinə. Uşaqların sağlamlığı, ailənin yaşam vəziyyəti ilə maraqlanan icra başçısı üçəmlərin yaşadığı evin tam yararsız vəziyyətdə olmasını, həmçinin uşaqların əmisi Abdullah Əkbərovun vətən torpaqlarımızın müdafiəsi, dövlətçiliyimizin qorunması yolunda şəhidlik şərafətinə ucalmasını nəzərə alaraq, təcili olaraq yeni yaşayış evinin tikintisi barədə tapşırıq verib. Həmçinin bu yaşayış evi bütün zəruri məişət avadanlıqları və mebel dəstləri ilə təchiz olunacaq. Ölkəmizin əhalisinin sayı 10 milyonu keçdi. Nə gözəl ki, bu oğlan da 10 milyonun üzərinə 3 ədəddə. O da gözəl bu kəndə düşüb, bizim rayonumuza düşüb. Çox şəhid oldu. Qardaşı da Allah rəhmət eləsin torpaqlarımız uğrunda. Abdullah, dərkmişəm bundan mən. Mən hesab edirəm ki, Ağsaqqal, bu cəmaatın iştirakından bu cavan oğlana bu evin yerini sökək. Yeni ev tikək. Çünki bizə cənab prezidentimizin tapşırığı, birinci vitse prezidentin tapşırığı ondan ibarətdir ki, insanlarımızın qeydinə qalmaq. Cənab prezident 2019-cu ildən Ağsaqqal, yəqin ki, eşidirsiniz də, nə qədər sosial sərəncamlar verir. Hər bir ailə, uşağı olan ailədə, tələbəsi olan ailədə, sizin kimi problemli krediti olan ailədə, sizin kimi gözəl Ağsaqqalların təqaüdləri, hər cür sərəncamlar var. Azərbaycan həmişə deməliyik ki, Allah cənab prezidentimizi qorusun ki, ölkənin vətəndaşları üçün bu qədər sərəncamlar verir. Əkbərovlar ailəsinin üzvləri və kənd ictimaiyyəti nümayəndələri ilə həmsöhbət olan Ziyəddin Əliyev xüsusi vurğulayıb ki, dövlət başçımız İlham Əliyevin yerli icra hakimiyyəti qurumları qarşısında qoyduğu ən vacib tapşırıqlardandır ki, çoxuşaqlı ailələrin yaşam vəziyyətləri daha da yaxşılaşdırılsın, onların sosial qayğılarının həlli istiqamətində tədbirlər sürətləndirilsin. Bildirilib ki, Respublika Prezidenti İlham Əliyevin və Heydər Əliyev Fondunun Prezidenti, dövlətimizin birinci vitse prezidenti Mehriban xanım Əliyevanın digər sahələrlə yanaşı şəhid ailəsi üzvlərinə, çoxuşaqlı ailələrə diqqət və qayğısı Quballıların da ürəyincədir. Çox məmnun oldum ki, cənab başçı da bizim evimizə qonaq gəldi, bizim problemlərimizlə maraqlandı və həllini barəsində göstəriş verdi. Evimin tikintisinə əlavədar cənab başçı göstəriş verdi ki, bu evin tikilib bərpa olunması lazımdır. İş yerinə də təmin olundum, artıq səhərdən iş yerimdə olacaq və dövlət tərəfindən maaş da alacaq. Bütün bu görülən işlərə görə ölkə rəhbərliyi, cənab prezidentimiz İlham Əliyev cənablarına və vitse prezidentimiz Mehriban xanıma öz dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Təşəkkür edirik birinci prezidentimizə, sonra Mehriban xanıma. Çox təşəkkür edirik. Gəldilər, gördülər, bu kasıb ailənin vəziyyətini bildilər, onlara kömək eləyirlər. Çox sağ olsunlar yenə də. Onu da qeyd edək ki, Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev Alpan kənd ağsaqqalları ilə bu yaşayış məntəqəsinin mövcud sosial vəziyyətini də müzakirə edib, həll vacib məsələlərlə bağlı aidiyyatı qurumların rəhbərlərinə tapşırıqlar verib. Ağsaqqallar dövlətimizin kənd əhalisinə diqqət və qayğısını daha da artırmasından razılıqlarını ifadə edərək Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər.